Vali bunu İran rejiminin Azərbaycan şəhərinə büdcə ayırmaması ilə izah edib. Onun fikrincə Təbriz 2018 turizm sənayesində bir dönüş nöqtəsi ola bilər. Lakin hələ hökumət tərəfindən heç bir büdcə ayrılmayıb. Bu istiqamətdə həmçinin icra orqanları parlamentdən aldıqları maliyyə ilə bağlı əhalinin millət vəkillərinə hesabat verməlidirlər. Millət vəkilləri büdcə məsələsi ilə ciddi məşğul olmalıdır. Təbrizdə 4-5 ay ərzində bir neçə layihə icra olunmalıdır. Biz isə yalnız mərkəzi orqanlar və nazirliklərin əməkdaşlıq edəcəyi təqdirdə Təbriz 2018-in layihələri və mərasimlərinin icrasına hazır ola bilərik, deyə Cabbarzadə vurğulayıb. Onun sözlərinə görə Şərqi Azərbaycan rəhbərliyi Təbriz 2018 mövzusu ilə bağlı təkcə abadlaşdırma işlərinə diqqət artırmayıb. Eyni zamanda bir çox komitələr, o cümlədən Mədəniyyət Komitəsi təşkil edərək 1391-ci ili qarşılamağa hazırlaşır. Məsələn, mədəni sahədə İslam dünyası ülamalarının konfransı, beynəlxalq xəttatlıq festivalı kimi mərasimlərin keçirilməsi planlaşdırılır. Qeyd edək ki, İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin turizm nazirlərinin Niger Cümhuriyyətinin paytaxtı Niamey şəhərində keçirilən İslam konfransının 9-cu sessiyasında Təbriz şəhəri 1397-ci ilin İslam turizm paytaxtı seçilib. Şəhər 1397-ci ildə bütün dünya ölkələri xüsusilə də İslam dünyasından çox sayda turist qəbul edəcək.